bello. Axşamınız xeyir, xoş gördük hörmətli tamaşaçılar. Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zonadasız. Studiyada isə sizinlə Günel Bəhramqızıdır. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. İqtisadi Zonanın mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Prezident İlham Əliyevin göstərişi ilə 190 manat yardım alanların sayı 3 dəfə artırıldı. Dövlət 600 min insana 2 ay 190 manat verəcək. Pandemiyadan zərər çəkən sahələrlə bağlı növbəti dəstək proqramına nə vaxt start veriləcək və burada hansı sahələrdə güzəşlər nəzərdə tutulur? Bütün bunlara İqtisadiyyat Nazirinin müavini Niyazi Səfərov İqtisadi Zonada aydınlıq gətirəcək. Aqrar və istihlak kreditləri ilə bağlı vətəndaşlara güzəşlər olunacaqmı? Aprelin 20-sindən sonra uzadılacaq karantin rejimi çərçivəsində belə biz müəyyən sahələri aça bilərik. İqtisadiyyat və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirlərinin iştirakı ilə video bağlantı formatında keçirilən iclas zamanı Prezident İlham Əliyev bildirib ki, karantin rejimi iqtisadiyyata mənfi təsir göstərir. Karantin rejimi çərçivəsində biz hansı əlavə adımları atmalıyıq ki, iqtisadi fəallığı müəyyən dərəcədə qoruyaq və karantin rejimi başa çatandan sonra iqtisadi fəallığı artıra bilək? Karantin rejimi mərhələli yollarla sərtləşdirilib və bu rejim eyni qaydada mərhələli şəkildə yumşaldılmalıdır. Bu hansı formada olacaq? Gərək bu məsələ üzərində hökumət və o cümlədən nazirliklər işləsin, təkliflər versinlər. Karantin rejiminin iqtisadiyyata mənfi təsir göstərdiyini deyən Prezident İlham Əliyev hesab eləyir ki, az təminatlı ailələrin problemləri daha geniş şəkildə həll olunmalıdır. Bu günə qədər biz nəzərdə tuturduq ki, karantin rejimi aprelin 20-sinə qədər davam edəcək, ancaq indi uzadılacaq. Və yardım üçün müraciət edənlərin sayı kifayət qədər artmışdır və indi bu təkliflər, bu sifarişlər geniş təhlil edilir və maksimum şəffaflıq təmin edilməlidir. Və ilkin mərhələdə nəzərdə tutulurdu ki, 200 min insan dövlətdən 190 manat yardım alacaqdır. Mən hesab edirəm ki, ümumi vəziyyəti nəzərə alaraq və insanların sosial müdafiəsini gücləndirmək üçün bu kateqoriya aid olan insanların sayını biz 600 minə çatdırmalıyıq. Yəni 200 min əvəzinə 600 min insana dövlət 2 ay ərzində hər ay 190 manat vəsait verməlidir. Bu kateqoriya aid olan insanlar az təminatlı təbəqənin nümayəndələridir. Aprelin 9-undan 190 manat bir dəfəli ödənişlə bağlı məlumat verən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin sözlərinə görə, ilk vaxtlar hər gün 10 min insana ödəniş köçürülürdüsə, artıq son günlər bu rəqəm 20-25 minə çatdırılıb. İmumilikdə isə indiyə də 165 min nəfərə ödəniş edilib. Mayın əvvəllərinə qədər 600 min insan bu ödənişi ala biləcək. Sahil Babayev haqqı ödənilən ictimai iş yerləri ilə bağlı proqram haqqında da prezidentə məlumat verdi. Sizin təşəbbüsünüzlə elan edilən ictimai haqqı ödənilən ictimai iş yerləri proqramı bu proqramın əhəmiyyətli dərəcədə artırılmasını tapşırmışdınız və əlavə 50 min ictimai iş yerinin yaradılması nəzərə tutulmuşdu. Bu proqramın da icrasını artıq başlanıbdı. Bugünkü günə məruzə edirəm ki, 5 min işsiz şəxs artıq cəlb edilibdir bu işlərə. Onlarla əmək müqavirləri yekun imzalanma mərhələsindədir və bunu da biz 10 gün ərzində tam şəkildə icra etməyə çalışacağıq. Digər bir proqram özünü məşğulluq proqramıdır, cənab prezident. Özünü məşğulluq proqramında sizin tapşırıqlarınıza uyğun olaraq həm Dünya Bankı cəlb edilibdir, həm Azərbaycan bankları artıq aktiv şəkildə qoşulubdur bu proqrama və bu il 12 min ailə üçün biz mikro təsərrüfatın yaradılmasını planlaşdırırıq. Növbəti dəstək proqramı ilə bağlı məlumat verən İqtisadiyyat Naziri Mikayıl Cabbarov bildirdi ki, pandemiyadan zərər çəkmiş müəssisələrə və fərdi, o cümlədən mikrosahibkarlara dövlətin maliyyə dəstəyinin çatdırılması prosesi davam edir. Artıq 11567 vergi ödəyicisinə toplam 123343 nəfər muzlu işçisi olan müəssisələrə və 22949 fərdi sahibkara Maliyyə Nazirliyi və agent banklar vasitəsilə maliyyə dəstəyi göstərilib. Mikayıl Cabbarov pandemiyanın bilavasitə təsir etdiyi fəaliyyət sahələri üzrə vergi ödəyicilərinə 2021-ci ilin yanvarın 1-nə dəyə olan dövr üzrə bir sıra vergi güzəşləri və vergi tətilləri təklif olunduğunu bildirdi. Burada əmlak və torpaq vergiləri üzrə tam məbləğdə
vergi güzəştlərinin verilməsi, elde edilən mənfəətin, gəlirin 75% miqdarında vergi güzəşti kimi, fiziki şəxslərdən daşınmaz əmlakın icarəsi üzrə ödəmə mənbəyində tutulan verginin dərəcələrinin 50%, yəni 14%-dən 7%-ə indirilməsi, ictimai iaşə və ölkə daxili sərnişin daşıma fəaliyyəti üzrə sadələşdirilmiş vergi məbləğinə 50% güzəştin verilməsi və digər tədbirlər. İkinci istiqamət mikro sahibkarlıq subyektlərinə 1 yanvar 2020-ci ildən 1 yanvar 2021-ci ilə dək sadələşdirilmiş vergi üzrə 50% vergi güzəştinin, yəni 2% dövriyədən 1% dövriyə endirilməsi, həmçinin vergilərin və cari vergi ödəmələrinin hesablanması və ödənilməsi üzrə vergi tətirlərin verilməsi. Üçüncü istiqamət isə bütün sahibkarlıq subyektlərinə şamil edilir və 2021-ci il yanvarın 1-nə dəy olan dövrə əhatə eləyir. Epidemiyanın qarşısının alınması, əhalinin həyat və sağlamlığının qorunması məqsədi ilə vergi ödəyiciləri tərəfindən həyata keçirilən zəruri profilaktik, o cümlədən dezinfeksiya tədbirlərinə görə çəkilmiş xərclərin məhdudiyyəti nəzərə alınmadan gəlirlərdən çıxarılması, həmçinin əhalinin bir sıra ərzaq və tibbi ehtiyacları üçün zəruri olan bəzi məhsul növlərinin idxalının əlavə dəyər vergisindən müddətli azad edilməsi nəzərdə tutulur. Qeyd edək ki, bu kifayət qədər geniş paketdir və demək olar ki, bütün sahibkarları əhatə edəcək. Elnur Teymuroğlu, İqtisadi Zona. Aqrar sahənin stimullaşdırılması məqsədilə fermerlərin kredit almaq imkanları daha da asanlaşdırılıb. Yeni mexanizm fermerlərə girovsuz mikrokreditlər vermək imkanı yaradır. Bundan sonra fermerlərdən 15 min manata qədər kredit götürmək üçün girov tələb olunmayacaq. İndiyə qədər isə hər hansı ucqar kənddə yaşayan fermer bu kreditlərdən yararlanmaq istəyirsə, Bakı şəhərində girov qoymalı idi. Tutaq ki, 100 min dəyərində əgər biz pul istəyirdiksə, bizə 200 min deyirlər dəyərində Bakıda girov olsun. Hal-hazırda bunlar hamısı aradan qalxıb, bizim üçün ən stabil mühit yaranıb. Ən problemli cəhət elə o idi ki, yəni girov olaraq Bakı şəhərindən, bu da əkinçilərdə problemli idi. Və bugünkü gün həmin kreditlərin, mikro kreditlərin verilməsi, kənd yerlərində nəzərə alınması zəhmətkəşlər üçün böyük töhfədir. Yeni mexanizm fermerlərin maliyyə vəsaitlərinə çıxış imkanlarını əhəmiyyətli dərəcədə artıracaq. Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Mirzə Əliyevin sözlərinə görə, fermerlərin kənd təsərrüfatı texnikalarından istifadəsi də asanlaşacaq. Fermerlərimizə iki istiqamətdə yeniliklər vəd edir. Bunlardan birincisi fermerlər üçün əlçatan və eyni zamanda girovsuz mikro kredit mexanizminin formalaşması istiqamətində görülən işlərdir. Digər isə təbii ki, fermerlərimiz üçün kənd təsərrüfatı texnikalarından istifadənin asanlaşmasına yönəlir. Təbii ki, yəni bir kredit borcu olan fermer kənd təsərrüfatı texnikaları üzrə artıq ikincisini də əldə edə biləcəklər. Artıq fermerlər 15 min manata dək girovsuz mikrokreditlər götürə biləcək. Bu fermerlərə mövsümü xərclərin ödənilməsi, eyni zamanda mikro təsərrüfatların qurulması üçün imkanlar yaradacaq. Cənab Prezident tərəfindən Aqrar Kredit və İnkişaf Agentliyinə bu sahədə mikrokreditlərin təşviq olunması məqsədi ilə əlavə 30 milyon manat məbləğində vəsait ayrıldı ki, agentliyin ilkin hesablamalarına görə bu təxminən 6 minə qədər insanı əhatə edəcək ilkin mərhələdə. Qeyd edək ki, yeni mexanizm çərçivəsində kreditlər üzrə güzəşt müddəti də 3 ilə qədər uzadılıb. Səbuhi Turan, Xəyyam Nizamoğlu, İqtisadi Zona. Artıq uzun müddətdir ki, koronavirus pandemiyasına görə insanlar evdə qalır, işləri ilə aktiv şəkildə məşğul ola bilmirlər. Bu da təbii ki, bir çoxlarının gəlirlərində azalmaya səbəb olur və belə bir şəraitdə insanlar kredit borclarını ödəməkdə çətinlik çəkirlər. Elə ona görə də bankların istihlak kreditləri ilə bağlı vətəndaşlara müəyyən güzəştlər etməsi təklif olunur. Növbəti sujetdə məhz kredit borcunu ödəməkdə çətinlik çəkən vətəndaşlara hüquqşünasların tövsiyələri var. Diqqətlə izləyin. Karantin müddətində bir sıra vətəndaşlar işləyə bilmir və onların gəlirlərində azalma var. Ona görə də bir çoxları kredit borcunu ödəməkdə çətinlik çəkir. Lakin banklar kredit borcu olan vətəndaşlara bildirişlər göndərərək ödəniş etməyi tələb edir. Hüquqşünas Anar Ramazanov deyir ki,
Koronavirus pandemiyasına görə şərait əhəmiyyətli şəkildə dəyişdiyindən qanuna əsasən banklar müştəriyə güzəştə getməlidir. Qanunvericilikdə bunun siyasi da verilib. Bu hallarda, yəni borcalanın vəziyyəti, maliyyə vəziyyəti pisləşərsə, bank ən azından müştəri ilə, belə deyək ki, öz müştərisi ilə maliyyə məsləhətçi xidmətləri göstərməlidir müştərisinə. Müştərinin bu vəziyyətdən çıxması ilə bağlı onunla birlikdə oturub tədbirlər düşünüb tapmalıdır. Yəni daha sonra kredit faizlərini azaltmalıdır, kreditin şərtlərinə yenidən baxmalıdır, kreditin verilməsində müəyyən güzəştlər təklif eləməlidir, müqavilənin dəyişdirilməsinə nail olmalıdır. Anar Ramazanov kredit borcunu ödəməkdə çətinlik çəkən vətəndaşlara banka müraciət edərək ödənişlə bağlı müəyyən güzəştlər tələb etməyi tövsiyə edir. Beynəlxalq maliyyə qurumları əgər bu pandemiyanı əvvəlcədən proqnozlaşdıra bilmirdilərsə, bunu öncədən görə bilmirdilərsə, hesab edirəm ki, adi vətəndaşın bu kimi şərtləri öncədən görməsi ümumiyyətlə mümkün deyildi və bu, hüquqi baxımdan birmənalı olaraq şəraitin əhəmiyyət şəkildə dəyişməsi hesab olunacaq. Tövsiyə edərdim ki, məhz mülki qanunvericiliyin və bank qanunvericiliyinin onlara verdiyi bu imkandan istifadə edərək, öncə bankın özünə, əgər bankdan qənaət bəxş cavabı almasalar, məhkəməyə müraciət edərək öz kredit müqavilələrinin dəyişdirilməsinə və ya ləğv edilməsinə nail ola bilərlər. Bununla yanaşı, yubanmalara görə də cərimə və penyaların hesablanmasının dayandırılması təklif olunur. İndiki vəziyyətdə banklar müştərilərə olan öhdəliklərindən irəli gələrək fərdi qaydada güzəştlərin edilməsini, öz imkanlarından çıxış edərək, müştəri ilə münasibətlərin tarixçəsindən çıxış edərək fərdi qaydada güzəştlər tətbiq edə bilirlər və tətbiq edirlər də. Misal üçün, bəzi banklar cərimələr tətbiq etmirlər. Qeyd edək ki, istehlak kreditləri ilə bağlı vətəndaşlara güzəştlərin edilməsi hökumətdə də müzakirə olunur. Səbuhi Turan, Xəyyam Nizamoğlu, İqtisadi Zona. İqtisadi zonanı izləyirsiniz, hörmətli tamaşaçılar. İqtisadiyyat Nazirliyi tərəfindən koronavirus pandemiyasından zərər çəkən sahibkarlara və onların muzlu işçilərinə maliyyə dəstəyinin göstərilməsi davam etdirilir. Ancaq sahibkarlara dəstək proqramı bununla yekunlaşmayacaq. Növbəti mərhələ iqtisadi fəallığın qorunmasına vergi stimullarının verilməsi istiqaməti üzrədir və hazırda hökumətdə bu istiqamətdə iş aparılır. Dəstək proqramında nələr öz əksini tapıb, bu sahibkarları hansı formada əhatə edəcək? Bu və digər suallarımıza aydınlıq gətirmək üçün İqtisadiyyat Nazirinin müavini Niyazi Səfərovu studiyamıza dəvət etmişik. Axşamınız xeyir olsun, xoş gördük. Niyazi müəllim, artıq qeyd etdiyimiz kimi sahibkarlara dövlət dəstəyi proqramına start verilib və çox güman ki, bununla bağlı müraciətlər də kifayət qədər çoxdur. Bilmək istəyir ki, hazırda vəziyyət nə yerdədir bu istiqamətdə? Təşəkkür edirəm sualınıza görə. Cənab Prezidentin verdiyi göstəriş və tapşırıqların icrası istiqamətində sistemli və kompleks işlər həyata keçirilməyə başlamışdır və nazirliyə həvalə olunmuş tədbirlərin həyata keçirilməsi 3 mərhələyə bölünüb. Birinci mərhələdə 3 əsas istiqamət üzrə işlər həyata keçirilməkdədir. Birincisi, pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi istiqamətində görülən tədbirlərdir. Fərdi mikro sahibkarlara maliyyə dəstəyinin göstərilməsindən bağlı tədbirlərdir və eyni zamanda vergi stimullarının verilməsi layihə üzərində işlər artıq yekunlaşmaq üzrədir. Yaxın günlərdə qeyd olunan kimi bu layihə də Milli Məclisə təqdim olunacaqdır. Bu sistemli işlər artıq həyata keçirilir. Dövlət dəstəyinin əsas hədəfləri müəyyən edilərək pandemiyadan əsas zərər çəkmiş iqtisadi fəaliyyət sahələrdə müəyyən edilmiş və bu sahələrə də rağmen qeyd etdiyim dəstək tədbirləri həyata keçirilir. Artıq bəlli işlər görülüb, bununla bağlı mən bugünə olan statistik məlumatları da səsləndirmək istəyirəm. Çünki bu çox əhəmiyyətli və böyük həcmli və məsuliyyətli bir işdir və Cənab Prezident bu məsələləri xüsusən qeyd edir, xüsusən aksent verir bu məsələlərə. Çünki əslində bugün görülən bu işlər nəinki ölkədə pandemiyanın yaratmış fəsadlarının qarşısını alınmasına, baş verən hadisələrin yumşaldılmasına, sahibkarlara və digər kateqoriyadan olan insanlara maliyyə dəstəyinin və digər dəstəklərin göstərilməsinə yönəlmişdir. Eyni zamanda bu bazada, bu platformada göstərilən işlər post-pandemiya dövründə görüləcək işlərə də ciddi bir zəmin yaradır. Bu rəqəmləri mən sizə səsləndirmək istərdim. Bunlar muzlu işlərə əmək haqqının müəyyən hissəsinin ödənilməsindən bağlıdır ilk növbədə. Tədbirin icrası üzrə nəzərdə tutulmuş vəsaitin məbləği 215 milyon manatdır.
Maliyyə dəstəyi almaq üçün müraciət etmiş vergi ödəyicilərin sayı 16.696 vergi ödəyicisidir. Həmin vergi ödəyiciləri üzrə muzlu işçilərin sayı isə 179.358 nəfərdir. Müraciətlərin araşdırılaraq təsdiqləndikdən sonra Siyasi Maliyyə Nazirliyinə göndərilmiş vergi ödəyicilərinin sayı 14.024-dür. Həmin vergi ödəyiciləri üzrə muzlu işçilərin sayı 141.473 nəfərdir. Göstərilməli maliyyə dəstəyinin məbləği 64.098.400 manatdır. O cümlədən birinci ay üzrə ödənilməsi nəzərdə tutulan vəsaitin məbləği bu 50% təşkil edir. 32.049.200 manat təşkil edir. Faktiki ödəniş edilmiş vergi ödəyicilərinin sayı 17.787 vergi ödəyicisidir. Həmin vergi ödəyiciləri üzrə muzlu işçilərin sayı 132.078 nəfər təşkil edir. Ödənilmiş vəsaitin məbləği isə 30.092.600 manatdır. İkinci istiqamət, ikinci proqram üzrə fərdi mikro sahibkarlara maliyyə dəstəyidir. Bu tədbir üzrə tədbirin icrası nəzərdə tutulmuş vəsaitin məbləği 80 milyon manat təşkil edir. Maliyyə dəstəyi almaq üçün müraciət etmiş vergi ödəyicilərinin sayı 38.024 vergi ödəyicisidir. Müraciətləri araşdırılaraq təsdiqləndikdən sonra Siyasi Maliyyə Nazirliyinə göndərilmiş vergi ödəyicilərinin sayı 35.914 təşkil edir. Göstərilməli maliyyə dəstəyinin məbləği 27.187.400 manat. Faktiki ödəniş edilmiş vergi ödəyicilərinin sayı 29.306 vergi ödəyicisidir. Ödənilmiş vəsaitin məbləği 22.770.700 manat təşkil edir. Aydındır, çox gözəl. Niyaz müəllim, mikro sahibkarlıq subyektləri həm özləri, həm də muzlu işçiləri üçün bu yardım paketindən bəhrələnə bilərlərmi? Qeyd etmək istərdim ki, burada çox dəqiq bir bölgə var. Bəli. Bu bölgəyə uyğun olaraq da hər bir kriteriyalar müəyyən olunur və hər bir sahibkar bu yardım dəstək formalarından yararlanmaq üçün həm İqtisadiyyat Nazirliyinin, həm Dövlət Vergi Xidmətinin saytlarında yerləşdiyi müvafiq məlumatlardan istifadə edərək bu göstərilən dəstək formalarından yararlana bilirlər. Niyazi müəllim, ümumiyyətlə proqram çərçivəsində maliyyə kreditlərinə zəmanət verilməsi və kredit faizlərinin müəyyən hissəsinin subsidiyalaşdırılması da nəzərdə tutulur. Bu proses barədə də məlumat verməyinizi sizdən rica edirik. Yəni, fikir versəniz, dövlət tərəfindən dəstək tədbirləri əhatəlidir. Onlar muzlu işçilərin əmək haqqının bir qisminin ödənilməsi, eyni zamanda fərdi mikro sahibkarlara maliyyə dəstəyinin göstərilməsi, vergi güzəşlərinin, tətillərinin təqdim olunması və nəhayət iqtisadi fəallığın təmin olunması əhəmiyyətli dərəcədə maliyyə dəstəyinin göstərilməsidir. Bu maliyyə dəstəyi müxtəlif formalarda həyata keçirilir. Bildiyiniz kimi bir qismini biz qeyd etdik. Eyni zamanda iki əsas məsələni də mən qeyd etmək istərdim. Bunlar da Cənab Prezidentin bilavasitə verdiyi göstərişlər əsasında tədbirlər planına daxil edilmiş tədbirlərdir və onların da mahiyyəti aşağıdakılardan ibarətdir. Pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinə, o cümlədən kiçik və orta sahibkarlıq subyektlərinə veriləcək 500 milyon manat həcmində bank kreditləri üzrə dövlət zəmanətinin verilməsi və kredit faizlərinin subsidiyalaşdırılmasıdır. Bu mexanizminin tətbiqində əsas məqsəd pandemiya dövründə sahibkarların güzəşli şərtlərlə kreditləri əldə etmələrinə kömək etməklə yanaşı, həmçinin orta və uzun müddətli dövrdə kiçik və orta sahibkarlığın iqtisadi artımına, iş yerlərinin yaradılmasında iştirak səviyyəsinin yüksəldilməsinə, resurslara çıxış imkanlarının genişləndirilməsidir. Veriləcək kreditlərin məbləği ilk növbədə kiçik və orta sahibkarlığın ehtiyaclarının qarşılanması prinsipi əsasında həyata keçiriləcəkdir. Bu tədbirin mahiyyəti aşağıdakından ibarətdir. Bu tədbir banklar tərəfindən yeni verilən 500 milyon manat həcmində kreditlərin 60%-nə dövlət zəmanətinin verilməsini nəzərdə tutur. Zəmanət verilən kreditlər üzrə faiz dərəcəsinin
50% dövlət büdcəsinə hesabına, dövlət büdcəsi hesabına subsidiyalaşdırılacaq. Əsas şərti kreditlər üzrə maksimal faiz dərəcəsinin 15%-dən çox olmaması, kreditlərin müddətinin isə 3 ilə qədər olmasıdır. Bundan əlaqədar veriləcək kreditlərin fəaliyyət sahələri üzrə AHT dairəsi və digər meyarlar müəyyən olunaraq kredit zəmanət mexanizminin tətbiqinə başlanacaq. İkinci əhəmiyyətli bir məsələ bu çərçivədə həyata keçirilən pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinin, o cümlədən kiçik və orta sahibkarlıq subyektlərinin 10 mart 2020-ci il tarixinə 1 milyard manat həcmində mövcud kredit portfeli üzrə kredit faizlərinin subsidiyalaşmasından ibarətdir. Bu tədbirin əsas məqsədi sahibkarlar tərəfindən banklardan faktiki olaraq alınmış kreditlər üzrə faizlərin ödənilməsində dövlət tərəfindən maliyyə dəstəyinin verilməsi və bununla da pandemiya səbəbindən faizlərin ödənilməsində çətinliklərlə üzləşmiş biznes subyektlərinin ödəniş qabiliyyətinin qorunmasıdır. Gördüyünüz kimi bu sistemli tədbirlər eyni zamanda mövcud olan əvvəllər sahibkarlar tərəfindən götürülmüş kredit yükünün də yüngülləşməsinə yönəlmişdir. Burada həmçinin ipoteka kreditlərinin mexanizmi ilə bağlı bir belə deyək, tədbir paketi nəzərdə tutulurdu. Onunla da bağlı zəhmət olmasın. Burada da ipoteka kreditlərinin təkmilləşdirilməsi ilə bağlı görülən işlərin əsas, orada da 90 milyon manat vəsaitin ayrılması nəzərdə tutulub. Əsas ondan ibarətdir ki, bir sıra sahələrə, deyək ki, tikinti sahəsinə, o sahələr ki, hansı ki, kifayət qədər böyük investisiya tutumludur, eyni zamanda əmək tutumludur və multiplikativ effektə malikdir. Bu sahələrdə də kredit zəmanətləri verilməsi yolu ilə də dəstək göstəriləcək ki, həm iqtisadi fəallıq gözlənilsin, eyni zamanda sosial məsələlərin də həllinə bu məsələlər ciddi bir yardım göstərsin. Və proqramın üçüncü mərhələsi artıq qeyd etdiyimiz kimi post-pandemiya dövrünə hazırlıqdan ibarətdir. Bu mərhələdə dövlət iqtisadi fəallıqda xüsusi rol oynayan sahələrin fəaliyyətinə dəstək verəcək. Bu sahələr hansılardır və onlara söhbət hansı dəstək formasının göstərilməsindən gedir? Mən qeyd etmək istərdim ki, ümumiyyətlə cənab prezidentdən verilmiş tapşırıqların əsas hədəfi həm bugünkü vəziyyətin nəzarət altında saxlanılmasıdır, bugünkü vəziyyətin idarə olunmasının təmin olunmasıdır, yaranmış mürəkkəb şəraitdə əhaliyə, eyni zamanda sahibkarlıq subyektlərinə ciddi dəstək göstərilməsidir. Mühüm hədəf də post-pandemiya dövründə ölkə iqtisadiyyatının sabit inkişafının davam etdirilməsi, dayanıqlığı istiqamətində tədbirlərin görülməsidir. Bu da çox vacib və mühüm vəzifədir və bu tədbirlərin icrası istiqamətində də İqtisadiyyat Nazirliyində müvafiq tədbirlərin icrası istiqamətində artıq işlərə başlanılıb, zəruri olan dəyərləndirilmələr həyata keçirilir. Mən qeyd etmək istərdim ki, xüsusən hansı sahələrə post-pandemiya dövründə dəstək verilməli? Bu suala da cavab var. Bildiyiniz kimi tədbirlər planında 8 sahə xüsusi olaraq qeyd edilmişdir. Mən bu sahələri sadalamaq istəyirəm. Tikinti sektorudur, dağ mədən sənayesidir, neft-kimya sənayesidir, rəqəmsal iqtisadiyyatdır, nəqliyyat, ticarət və logistika sahəsidir, telekommunikasiya, kənd təsərrüfatı, emal sənayesi və daxili turizmdir. Bilirsiniz ki, son devirlərdə cənab prezidentin həyata keçirdiyi iqtisadi inkişaf strategiyası çərçivəsində bu sahələrin inkişafına çox böyük önəm verilmişdir. Burada sadaladığım bir çox sahələr tikinti sektorudur, dağ mədən sənayesidir, neft-kimya sənayesidir, kənd təsərrüfatıdır. Bunlar çox yüksək inkişaf templərinə son devirlərdə malik olmuş, artım templərini nümayiş etdirmiş, Azərbaycanın qeyri-neft sektorunun inkişafına öz müsbət tövhəsini verilmişdir və sadaladığım bir sıra bu sahələr çox investisiya tutumlu sahələrdir, əmək tutumlu sahələrdir. Bəli. Və bunlar çox ciddi multiplikativ effektə malik sahələrdir. Eyni zamanda post-pandemiya dövründə müəyyən olunan, icrası vacib olan tədbirlər sırasında da bilirsiniz,
Dövlət İnvestisiya Holdinginin yaradılmasıdır. Bununla belə dövlət mülkiyyəti müəssisələri üzrə özəlləşdirmə proqramının davam etdirilməsidir. Bilirsiniz ki, Azərbaycanda tikinti sahəsinə bayaq qeyd etdiyim kimi çox böyük önəm verilir və bu istiqamətdə görüləcək mühüm bir işlərdən də biri Azərbaycan İnşaat Korporasiyasının yaradılmasıdır. Bəli. Biz sizə təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiyiniz üçün studiyamıza və sizinlə sağollaşırıq. Çox sağ olun. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız da olacaq. Sağ olun, Allaha əmanət qalın.